Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Bakı Bələdiyyə Teatrının veteran aktyoru, əməkdar artist Rafiq İbrahimov vəfat edib. Qaynar info xəbər verir ki, bu barədə teatrın mətbuat xidməti məlumat yayıb. Qeyd edək ki, Rafiq İbrahimov 2 noyabr 1955-ci ildə anadan olub. 1994-cü ildən Bakı Bələdiyyə Teatrında fəal çalışan Rafiq İbrahimov bir-birindən maraqlı obrazlar yaradıb. Rafiq İbrahimov eyni zamanda kinoda da bir aktyor kimi müxtəlif səpkili obrazlar yaradıb.